Aprelin 3-də gecə saatlarında Səbail rayon Tərlan Əliyərbəyov küçəsində gecə klubunda baş verən yangın propan qazlarının təhlükəsini gündəmə gətirdi və nəzərə alsaq ki, kafe, restoran və dönərxanaların əksəriyyətində bu növ qaz yanacağından istifadə olunur. Bu baxımdan üst tutduq paytaxtdakı yaşayış obyektlərinə. Görək propan qaz balonundan istifadə edirlərmi? İstifadə edirlərsə, təhlükəsizlik baxımından nəzarət nə yerdədir? Restoran ve kafe sahipleri bildirdiler ki, onlar gaz balonlarından istifadə etmirlər. Xeyr, bizdə propan qazlarından istifadə edilmir. Adi borulardan gələn qazlardan istifadə olunur və bütün təhlükəsizlik qaydalarına riayət edilir. Ona görə də bizdə bu hadisələrin olma ehtimalı yoxdur. Bizdə yanğın söndürmə cihazları var, yəni vaxtı-vaxtında dəyişilir, baxılır. Ondan da qabaq bizdə havalandırma var, hava çəkmə, yəni həm zalımızda, həm içəridə. Yəni hər şey nəzarət altındadır. Başqa bizdə bu yanğın söndürmə üçün cihazları yuxarıda şeylər yerləşdirilib, yəni söndürücü. Əgər qısa qapanmaca baş verərsə, bizdə avtomat özü atır. Avtomatik işıqlar keçirilir, yəni belə. Yəni bu proyekti biz ucə qabaqcadan öncədən ucə bunu şeyləmişik. Bizdə propan qazın ümumiyyətlə icazəsi olmadığına görə bizdə hökumət qazından istifadə olunur. Belə ona görə də bizdə o belə bir hadisənin yaşanması gözlənilmir. Bu məkanlara üz tutan insanlar da baş verən hadisədən təsirləndiklərini bildirdilər. Onların sözlərinə görə insanların rahat təhlükəsiz istirahət etmək, ictimai yaşayış müəssisələrinin xidmətlərindən yararlanmaq hüquqları var. Əlbəttə, vaxtı-vaxtında hər şey baxılmalıdır, hər şey nəzarət olmalıdır. Yəni, bu artıq bu məsuliyyəti təhsilçi özü daşıyır, yəni müdiriyyət onun üstündədir. Ona görə hər şeyin qabağını almaq olar. Ümid edirəm, belə bir hadisələr burada baş verməz. Ümumiyyətlə, bizim ölkəmizdə baş verməz. Çox təəssüf oldu ki, belə bir şey rast gəldik. Təhlükəsizlik üzrə ekspert Elmar Nurəliyev deyir ki, qaz balonları xüsusi təhlükəsizlik qaydalarına əsasən saxlanmalıdır. Propan qaz balonları qapıdan 1,5 metr aralı, istilik və elektrik avadanlıqlarından isə 5 metr məsafədə saxlanmalıdır. Otağın temperaturu isə 35 dərəcədən çox olmamalıdır. Həmçinin balonlar xüsusi qəfəslərdə və bəzi qaydalar çərçivəsində saxlanmalıdır. Həm ictimai yaşayış müəssisəsində çalışan işçilərin, həm də digər belə deyək şəxslərin həyat və sağlamlığının potensial təhlükə risklərindən qorunması üçündür. Onlarla yüzlərlə insan üçün orada belə deyək xidmət göstərilir. Yəni o ora tələb olunacaq, ora gələcək qazın həcmi, orada görüləcək işlər, yəni bunlar hamısı potensial təhlükə riski olduğu üçün ona görə də bunların istifadəsi qanunla qadağan olunub. Ancaq propan balonlar bunlar olduqca təhlükəlidir. Bəs gecə klubunda qaz balonunun istifadəsinə kim icazə vermişdi? Ümumiyyətlə, bu tip obyektlərdə qaz balonlarından istifadəyə hansı şərtlə icazə verilə bilər? Azərqaz İstehsalat Birliyi sorğumuza cavab olaraq bildirdi ki, insanların daha çox cəmləşdiyi məkanlarda qaz təchizatının propan qaz balonlarının yanğın təhlükəsizliyi qanununa əsasən istifadə olunması qadağandır. Qaz təchizatı haqqında qanuna görə yaşayış binasının zirzəmisində və birinci mərtəbəsində fəaliyyət göstərən obyektlərin qazlaşdırılması qadağan olunur. Zeynəb Nadirova, Əfqan Pənahoğlu, Media Türk TV.